لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله، ما لنا رب سوى. لا إله إلا الله، لا إله. Assalamu alaykum hörmətli ata-analar, sevimli savaqdaşlar. Mən bugün İslamdakı ədəb əxlaqının orni toğruluq toxtalmaqçı. Çünki sizlər və biz oxuqçu bunu sıfatımız bilən özümüzni gözəl əxlaqlar bilan zinnətləş intayin mühim. İslamda ədəb əxlaqının orni nəhayət yuqori və yüksək. Mən bunu tövəndəki bir neçə dəlil paketlər bilan dəlilləyəm. Kur'an-ı Kerim'de ahlak doğruluk 1405 ayet var. Güzel ahlaklar bilen özünü zinnetleyen kişilerin mahtap ve onlar beğenilen ecir sevapları bayan kılıngan. Naçar ahlakların özü yuxturub alğanlarını Kur'an-ı Kerim'de təqiqləb, onların dünya ahirette qat azab qalğanlığı bayan kılıngan. Kur'an-ı Kerim'de ahlak doğruluk ayetlerini köp kelişi bizge ahlakның mühimliğini görsüdü. Ve şunun bilen birge Allah Subhanahu ve Teala Muhammed sallallahu aleyhi ve sellemni bizge peygamber kılıp öğretti. Muhammed sallallahu aleyhi ve sellem özünün bizge peygamber kılıp öğretilişideki mühim vazifesini bayan kılıp İnnemâ bu'ithu li'utemmime mekârimel ahlak. Mən mahiyyətdə əxlaqını kamalət yetkizmək üçün əvətildim də özünün bizə peyğəmbər qılıb əvətilişidəki mühim vəzifəsini əxlaqını təkamülləşdiriş dedi. Demək, İslamda əxlaqın oyunu həqiqətən yuqur oyunu tutulduğanlığı, əxlaqsız din olmaydığanlığı, Muhammed sallallahu aleyhi ve sellem'nin bizə peyğəmbər qılıb əvətilişidəki mühim vəzifəsinin əxlaq şikayətini görgənimizdə əxlaqın İslam dinində yuqur oyunu tutulduğanlığını his qılalayımız. Resul-i Ekrem sallallahu aleyhi ve sellem kıyamet günü tarazığa en ağır oldurduğun emel güzel ahlaktır. Güzel ahlak ilgileri, keçileri namaz okuyan, gündüzleri roğuz tutkan kişinin ecir savabı erişidir dedi. Demek biz bu hadiste mu ahlakının yukarı orundurulduğunu eskılalayımız. Biz hemimiz mümin Müslüman, lekin imanımız birbirimizden farklıdır. Qaysimizin ahlakı en güzel bo'ladigan, demek şunun imani heminin müstehkem bolğanlıq buldu. Biz kıyamet günü Resul-i Ekrem sallallahu aleyhi ve sellem'den yaqinidan o'rnalishni arzu qilamiz. Resul-i Ekrem sallallahu aleyhi ve sellem bu haqda mundaq deydi. Alla ukhbirukum bi ahabbikum ilayya ve aqrabakum minni majlisan yawmil qiyamah. Men sizlarga menga en suyumli, kıyamet günü bana en yakın olduğundan kişinin dep bereymi dedi. Sahabeler şu durupti Muhammed sallallahu aleyhi ve sellem bu sözünü 2-3 qitin tekrarladı. Sahabeler şundak ya Resulullah dep berse depti, ahlaklar en güzeller dedi. Demek ahlak en güzel kişiler Resul-i Ekrem sallallahu aleyhi ve sellem en suyduğan. Resul-i Ekrem sallallahu aleyhi ve sellem'den en yeniden, en yakından ornadıgan kişidir. Yani bu ahlak ibadetlerge bütün ibadetlerge bağlangan. Senin ahlakın, senin yürüyüştürüşün kılgan ibadetinge təsir göstərmizdə, qılan ibadətinin heç bir əhmiyyəti və qımmeti olmaydı. Məsələn, Allah Subhanahu ve Teala və əqimus salata innas salata tenha anil fahşai vel munkar. Sən namazı bərpa qılğan, mahiyyətdə namaz əxlaq yatmaydığı iş hərəkətlərdən və gəp sözlərdən tosudu dedi. Demək, namaz oxuyan kişilərini əxlaq yatmaydığı iş hərəkətlərdən tosuduğanlığı və müşündə qilish əxlaqının mahiyyət ikənligi bayan qılındı. Demek namaz ve ahlak çemberçes bağlanğan qeyrindaşlar. Resul-i Ekrem sallallahu aleyhi ve sellem kimki yalğan söz ise, yani şu yalğan sözge emel qilishini taşlamışsa, Allah subhanahu ve ta'ala'nın o kişinin tutqan rozuğa hiçbir ihtiyacı yok dedi. Demek senin tutqan rozan, senin ahlakını güzelleştirişki sebep olanmışsa, qılğan ibadetinin hiçbir əhmiyyəti ve qımmeti olmağanlıq buldu. Demek namaz, zakat, Ramazan belki həmmə ibadetler ahlakı bağlanğan. Belki şu ibadetlerden en cevheri ahlaktır qeyrindaşlar. Ahlak bizden kıyamette cennet kirişimizge sebep oludu. Ahlak bizden işkili dünyada aziz, sağlam, sapalık Müslüman buluşumuzge sebep oludu. Allah Subhanahu ve Teala hepimizni güzel ahlaklar bilen zinnetlendirsin. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.